sesine kulağı asam dersiniz. Tariflerde ölçüsüz kimi göründük. İller boyu karalara büründük. Yeter artık ayaklarda süründük. Kalk, kalk, kalk düşkün dünya. Tarih cellat kan içmekten yorulmaz. Tertenişsiz kara zincir kırılmaz. Yazık artık bu dertlere durulmaz. Kalk, kalk, kalk düşkün dünya. Oy kırılsın artık cellat bıçağı. Oy uçulsun ölüm ve kan ocağı. Dünya olsun azat ana kucağı. Kalk, kalk, kalk düşkün dünya. Her bir kanun azatlığa bir yağı. İnsanoğlu olmuş insan tatları. İlkin uçsun köleliğin torpağı. Kalk, kalk, kalk düşkün dünya. Mən Göyçayda uşaqlıq illərimi, yəni 12 yaşına da keçirmişəm. Bəlkə də xatirəmdə o qədər şey qalmayıb. 1947-ci ildə Göyçayda anad olmuşam. Bizim küçəmiz yadımdadır, həyətimiz yadımdadır. Uşaqlıq xatirələrim eyni o bir uşaqların xatirələri kimidir. O vaxt biz əmimlə, yəni əmim və bizim ailəmiz eyni həyətdə yaşayırdıq. Uşaq çox idi bizim ailəmizdə. Əmimi tez-tez tutardılar. Atamı da tutmuşdular bir dəfə hətta. Mən özüm balaca olanda Gəncəyə, qalaya onun görüşünə getmişdim. Yəni Göyçaydan xoş xatirələri də var, kədərli xatirələri də var. Her cür xatirələr var. Azim də adı mənim adım, onunla yaxın olan adamam. Çoxdan da qoşuyub. Elə onun birisinin evini almışam mən də. O mən yaşadığım evdir, onun birisi. Kərimgilin evidir, Kərimgilin. Ondan sonra İbrahim çox zərəsiz, hamıya mehriban qoşu olub. Yaxşı sənətkar olub. Çox insani xasiyyətlər, xüsusiyyətlər var bunda. Ondan sonra nətər deyimi, o zərəsiz bir insan idi, onun gedəndə hamı pis olur. Mənim xatirimdə yəni daim yaşayan bəzi mənzərələr var. O mənzərələr məsələn həyətimizdə tez-tez milis gəlib axtarışlar aparardı. O çox yadımdadır. Mənim qardaşım Çingiz 9 yaşında küçəmizdə maşın vurdu. Orada həlak oldu. O daim yadımdadır. O qışqırıqlar, o yas, o ağlaşma. 12 yaşında yəni 59-cu ildə biz məcbur olub Bakıya köçdük və başladıb Bakıda yaşamağa. Yəni, uşaqlıq illərimin qalan hissəsi Bakıda keçib. 19 ildən sonra Bakıya getdim 1993-cü ildə. Dedilər ki, gəlin Göyçaya gedik, dedim, yox. Dedilər, niyə dedim, küçələr mənə dar gələcək. Çünki uşaqlıq xatirələrimdə, yəni indiki xatirələrimdə o yollar, o həyat, o küçələr hamısı belə geniş, yaraşıqlı qalıb. Amma reallıq bəlkə də mənim bütün o xatirələrimin hamısını pozardı. Ona görə getmirəm. Bəlik illərim Bakıda hüquqşünaslıqda oxuyanda tələbəlik illəri çox maraqlı illər idi. Müəllimlərdən bəlkə də indi çox maraqlı səslənir. Müəllimlərdən Murtuz Ərəskərov yadımda qalıb. Vahid Qəhrəmanov yadımda qalıb, rəhmətlik. Mən 1973-cü ildə universiteti qutardım. Atam artıq 70-70-də ya 71-də artıq ağır xəstəliyə düçar oldu. Yəni, onun xərçəng xəstəliyinə tutuldu. Çox yerlərə getdi, çox yerlərdə müayinə olundu, çalışdılar, sağalsınlar. Amma gördü ki, heç bir yol yoxdur. Yol yoxdur. Həm pul yoxdur, imkan yoxdur. Çünki əlində o qədər imkanlar olan bir insan gəlib elə bir vəziyyətə çatmışdı ki, 11 nəfərlik ailəyə bəzən, məsələn, çörək almağa pul olmazdı, paltar almağa pul olmazdı.